Mənim adım Mülkəlidir. Əhməd oğluyam. 500 il bundan qabaqdılar, mən bilirəm. Xənnəm 145 yaşamışdı. İkimiz yatardık orada, hər nəmə ki başından geçtiğini xəbər alardım deyərdi. Deyərdi o vaxt mən hamını, həmi yaxçısını, həmi yamanını bilirəm. Qardaşım, mən ne deyirəm ki mən məsələyə 70-80 yaşındayım. Mən 500 il yaşındayım. 500 il bundan qabaqdım, mən bilirəm, mən 500 yaşındayım nə? 18 ildir darvadım gedib. Uşaqlarımı da qovmuşam. Qalmışam burada təki təhnə.